Salam əziz dostlar. Gənən mən Elşad Abdullayev Toyota Prius. Dünən video çəkdim, paylaşdım. İndi sözümün əsasına gələcəm. Hamınızı əvvəla salamlayıram. Mənim kanalımda girib videolarıma baxdığınız üçün sizə artıq dərəcədə xahiş eləyirəm kanala abunə olmağı yaddan çıxartmayın. Dəstəyinizi əsir gəlməyin, kanalda təzəyəm, mənə dəstək lazımdır. Və ya hoxud da məndən qabaqda olanlar, yəni əvvəldən böyük kanallar olanlar mənə dəstək olsunlar ki, mən də kanalımı artıraq, videolara baxışlarımı artıra bilim. Öz məsləhətlərini kommentariyalarda bildirsinlər. Və dediyim kimi dünən çəkdiyim videoda qarlı havada taksi işlətdim videosunda dostlar, girdim taksi işlətdim. Demək, başıma nə iş gəldi? İşlədim əziyyətçən, qorxu ilə, bir təkər təhlükəli olsa da, qarla, buzda bir təkər işlədim. Mən bir 60 manat belə işləmişdim, özümdə də bir az pul var idi, 140 manat pulum var idi. Fikirləşirdim ki, çıxım getməyə bitirəm artıq da bəsdir. Və bir sifariş gəldi, demək 7-ci mikrorayondan ki ünvan vurulmuşdu. Binə gəldi sentral növbəyə, bir də ordan xırdalanın. Sifariş də bu taksidən. Sifariş də necə gəlmişdi? Sifariş eliyən proqramla yox dispeçerlə ilə belə bir zəng eləmişdi. Getdim, götürdüm. Bir az getmişdik. Mən də siqaret çəkən adamam. Siqaretimin içində 5 dənə siqaretim qalmışdı. Demək Iı, bu Pasiyokaya gedəndə hamı bilir ki, Pasiyoka bazarın bazar günü proбка olur. Bir yalan olmasın, 1 saat propkada qaldıq. Mənə dedi onlar siqaretindən çəkim dedim, ayıb söhbətdir. Niyə soruşsan ki, götür çəkinlən. Bir yalan olmasın, bir 3 dənə siqaretimi çəkdim. Nəsiz siqaret qutardı, propkadan çıxdıq, binəqədi sentralnaya qalxanda, orada bir al market var. Ordan saxladım ki, siqaret alım dedim, fikirləşdim ki, özlüyümdə hələ bir xırdalana da gedəcəyəm. Bunun siqareti də yoxdur. Putanar, qo çəksin. düşdüm bu kirişkada, dostlar. Bax burada pulu bura qoyuram həməşə. düşdüm burdan 3 manat götürdüm. düşdüm, getdim siqaret almağa, almarketdən. Qayıtdım, gəldim ki, dostlar, müştəri maşında yoxdur. Yenə dedim, qoy bura nə açım, baxım. Açdım, baxdım ki, nə pul var, nə müştəri var. 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə gözlədim orada, baxdım ora bura. Bir sözlə, nə başınızı ağrtdım, əziz dostlarım, qardaşlarım. Vicdansız pulumu 140 manadımı oğurladı, getdi. 140 manadımı oğurladı, getdi, qardaşlar. Demə, belə. Dünənki əziyyətim boşa getdi. Bu gün də çıxdım. Biraz işləyim, heç olmaya. Dünən dəyən ziyandan biraz görmə əvəzinə çıxarda bilirəmmi? Bir daha videoya baxdığınız üçün bəyəndiyin, bəyməyənlər çox sağ olun ki, əziyyət çəkib vaxtınızı ayıb videomə baxırsınız. Çox-çox xahiş eləyirəm, dəstəyinizi bir daha deyirəm, əsirgəməyin, kanala abunə olun ki, mən də YouTube kanalımı genişləndirdim. Çox sağ olun.